Həqiqətən bu mənzilimiz sadəcə möhtəşəm, möhtəşəm, yenə də möhtəşəm bir mənzildən sizin qarşınızdayam. Xırdalanda Heydər Əliyev prospektinin üstündə 4 otaqlı, qanuni 4 otaqlı, mərtəbə ideal 16-nın 5-i təmirdə göz qabağında bütün otaqları çəkib sizə təqdim eləyəcəm. Super Euro təmir olunmuş bir mənzildir. Mənzilimizin qonaq otağından sizə tanış eləyəm. Qəşəng twin burada kameni, qonaq otağı, baxışı prospektdədir. Qaz, su, işıq, içəridə siqma lifti, yeraltı qarajı. Bu binada çatışmayan heç nə yoxdur. Bütün kommunallar mövcuddur və mənzilimizin dəhliz hissəsindən geniş dəhlizi mənzilin dəhlizidir, mətbəxidir. Bütün kermaqran hissələr isti döşəmədir. Giriş hissəsindən sizə tanış eləyim. Qəşəng burada giriş hissəsi, qapımız seyf qapı ilə əvəz olunub. Geniş belə hamam otağı, möhtəşəm geniş bir təmir, həqiqətən zövqlü və müasir təmirdir. Köhnə təmir deyil. Qəşəng burada girişdə güzgüsü, yataq otağı. Xırdalanda ən xoşuma gələn proyektlərdən biridir bu proyekt. Niyə görə? Yataq otağında ayrıca hamam sanzeli var. Burada əsas yataq otağımızdır. Və bu əsas yataq otağının da hamam sanzeli. Bu proyekt Xırdalanda redki belə binalarda proyektdən var. Möhtəşəm proyektdir və mətbəx. Maşallah, geniş bir mətbəxdir. Evimiz də çox geniş bir mənzildir. Mətbəx mebeli göz qabağında quraşdırılır. Eyvan hissəsidir, gün düşməsidir, havalamasıdır. Yaxşıdır. Prospektin üstüdür. Məktəbə, bağçaya tam idealına yaxın. Bütün marşrut sistemi binanın yan tərəfindən keçir və uşaq otağından sizə tanış eləyim. Allah Taala hər bir evi uşaqlı qararlı eləsin. Mənzilimizin birinci uşaq otağımız, qanuni ölüm müstəqil pəncərəsi və ikinci belə bir yataq otağımız, sonuncu və buradan eyvana, həm mətbəxdən eyvana çıxışı var. 125 kvadratdır, 4 otaqdır. Bina da gözəl bir binadır. Prospektin üstüdür. Xırdalanın gözəl bir yerində yerləşir. 165 min real müştərisənsə, telefonda yox, evin içərisində endirim var. Bugünlük bu qədər. Sağ olun, var olun.